Rock City Hall terroru ilə bağlı daha bir nəfər həbs edilib. Belə ki, Rusiya İstintak Komitəsi Alişer Kasımov adlı şəxsin Rock City Hall'da törədilən terror aktı ilə bağlı iş üzrə 8-ci müttəhim olan 32 yaşlı biznesmen Alişer Kasımovun həbs edilməsini istəyib. Məlumata görə o, Rusiya vətəndaşıdır. Ölkəyə Qırğızstanın Oş şəhərindən gəlib. Ailəlidir, 3 övladı var. Tilkova'da çayxana sahibidir. Biznesmen gözlənilən terror aktından xəbəri olmadığını iddia edib. Qeyd olunur ki, Alişer Kasımov mənzilini terrorçulara kirayə verib. Xatırladaq ki, martın 24-də Basmanlı məhkəməsinin qərarı ilə Krokus City Hall'a hücumda iştirak edən 4 nəfər səhəri gün isə daha 3 şəxs saxlanılıb.